Salam əziz Cəlilabadlılar. Cəlilabadın arxa yol istiqamətində Cavadxan küçəsində 6-ya yaxın ərazidə 3 sotka yarım üzərində tikilmiş 4 otaqlı həyət evi satılır. Keçək içərini göstərək. Evimizin bu dəhliz hissəsidir. Keçək içərini tam ətraflı göstərək. Evin tikilisinə söz olanmaz. Fundamenti yaxşıdır, özü üçün tikilib, iki qat daşdır. Bura durduğum yer sanitar qovşağı və hamamdır. Bura mətbəxdir. Bura mətbəx hissəsidir. Bura bir otaqdır. Bir yataq otağı gedir bura. Bura isə ikinci uşaq otağıdır. Bura isə böyük spalnidir. Yataq otağıdır, ailə otağıdır. Keçək qonaq otağına. Dediyimiz kimi burada qonaq otağı. Ümumi 4 otaqdır, 3 yataq otağı, 1 qonaq otağı, içəridə sanitar qovşağı və hamam, mətbəx. Evin tok sistemi çəkilib, evin yanından qaz sistemi, su sistemi, bir sözlə kommunal xəttləri qaydasındadır. Qiyməti çox münasibdir. Kim istəyirsə 050 629 67 57 nömrəsinə əlaqə saxlayıb tam ətraflı məlumat alsın.